Salam dələn vətənlərim, hər birinizi salamlayıram. Allah sizi Allah sizi bərxudar eləsin. Mən Qabil Türkoğlu, Qabil Türkoğlu. Əzizən vətənlərim, daha bu bloger sözünü istəyirəm beynimdən çıxardan. Çünki bəzi blogerlərə baxanda adam özünə bloger deməyə utanır. Elə siyasi fəal desəm daha yaxşı olar. Bloger sözünü yavaş-yavaş leksikonumdan çıxardacağım. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bugün 8 mart Beynəlxalq Qadınlar Günüdür. Bugün Beynəlxalq Qadınlar Günü münasibətinlə, 8 mart münasibətinlə başda bizim qəhrəman General Polad Həşimovun anasından başlamış bütün Azərbaycan şəhid analarını, bütün Azərbaycan qazi analarını, bütün Azərbaycan siyasi məhbus analarını, bütün Azərbaycanda əsasən də orduda və digər güc strukturlarında xalqını sevən oğulların analarını təbrik edirəm. O səngərdə yatan oğlanların analarını təbrik edirəm. Bundan başqa Azərbaycanda sadə, ən ucqar Horadizdə, Qazaxda, ən ucqar o Astarada, ən ucqar bölgəmizdə deyək ki, Xudatdan Xaçmazdan tutmuş Balakənə qədər bütün xanımlarımızı təbrik edirəm. Bütün xanımlarımıza arzu edirəm ki, inşallah gələn il Əliyevlərsiz Azərbaycanda 8 mart hədiyənizi bir xalqın qeyrətli oğlu prezident olaraq sizə təqdim eləsin. Mən şəxsən prezident olsaydım bütün Azərbaycan analarına böyük bir hədiyə, ən azından kartına bir 50 manat, 100 manat, 200 manat, nə qədərsə pul bayram hədiyəsi olardı. Hansı ki var, xarici ölkələrdə belə şeylər var. Elə Ərəb ölkələrində də belə şeylər var. Yəni əvvəllər o zamanlar Heydər Əliyev, İlham Əliyev özünü sevdirmək üçün Azərbaycanda bir-iki dəfə belə şey oldu. Əziz vətənlərim, bütün Azərbaycan analarını təbrik edirəm. İnşallah gələn 8 martı Azərbaycanın başında Əliyevlər olmayacaq, qeyrətli oğullar olacaq. Əziz analar, bu keçim sıxıntısının bütün yükünü siz öz çiyinlərinizdə daşıyırsınız. İstər balalarınız cəbhədə yaralansın, şəhid olsun, ya qazi olsun, istər balalarınıza çörək tapa bilmirsiniz. Çox pis vəziyyətdəsiniz. 70% Azərbaycan ailələri keçim sıxıntısı çəkir. Demək olar, böyük bir hissəsi ailə dağılmasından nəticələnir. Yəni, çox vəziyyət gərgindir. Və bütün nə oyunlar olursa, nə dəhşət olursa, əksəriyyəti elə Azərbaycan xanımlarının başında çatlayır. Ey Azərbaycan xanımları, narahat olmayın. Bilirəm, meydanlarda, mitinglərdə siz ən azından kişilərimiz qədər meydandasınız. Haqq sözünüzü ən çox siz deyə bilirsiniz. Başa düşürəm. Azərbaycan xanımları Tomrisin, Həcər xanımın, Xan qızının, Natəvanın hamısı davamçılarıdır. Azərbaycan anaları dünyada tayı bərabəri olmayan Mübariz İbrahimovları, Poladları, elə siyasi məhbus Niyaməddin Əhmədovları, Əlzamin Salayevləri, Talih Bağırzadələri dünyaya gətirən analardır. Bu Azərbaycan anaları hələ tariximizdə elə ən böyük sərkərdəmiz, qurucumuz Məmməd Əmin Rəsulzadədən də daha güclü İnsanlar, dahilər dünyaya gətirəcək, gətiriblər. O anaların əllərindən öpürəm mən. Allah sizi var eləsin. Allah sizi məzlumun yanında baş aşağı eləməsin. Allah Taala sizi evladlarınızın yanında baş aşağı eləməsin. İnşallah da 70 gün vaxt qaldı. 70 gün, 69 gün vaxt qaldı. Narahat olmayın. 69-ca gün vaxt qaldı. 69 gündən sonra, 69 gün ərzində və yaxud 69 gündən sonra fırtına qopacaq, biz azad olacağıq. Bidenin, cənab Bidenin azadlıq küləyi bizi vuracaq. Bircə təbrik eləmirəm kimləri? Mehriban Əliyeva, nazirlərin cırıq-cırıq arvatları, cırıq-cırıq qızları, cırıq-cırıq anaları. Bunların heç birini təbrik eləmirəm. Allah lənət eləsin. Haram yiyən məmurların arvad uşağına, gəlininə Allah lənət eləsin. Bundan başqa damlanın qabağına qoyun sürüsü kimi düşən o Naxçıvanda düşən o toplumu, Xoşqədəmin Lənkəranda
qarşılayan xoş qədəmi qarşılayan o əksəriyyəti qadın olan toplum. Mənə dəxli yoxdur hansısa dövlət idarəni ora töküblər. Mənə dəxli yoxdur. Allah sizin bayramınızı qara gətirsin. Azərbaycanın götə girən xanımları. Türk əyilməməlidir. Türk sınmamalıdır. Türk götə girməməlidir. Ancaq 104 illik ölkəmiz yaranıb, onun 54 ilini bir dənə Şamyanın balaların, yəni nəvələri, bacısı uşaqları idarə eləyibdir, daha doğrusu anamızı mələr qoyubdur, Tamaralardan belə gətiribdir, körpələrimizi öldürübdür. Minilərlə körpə öldürüb təkcə Tamara. Gör, hər bölgədə də Tamara olubdur. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Azərbaycan anaları müqəddəsdir, Azərbaycan anaları qeyrətlidir. Ta bütün millətlərinlə, bütün xalqımızın bütün anaları. Amma ki, kimliyindən asılı olmayaraq. Mənim üçün, mənim qibləgahım, mənim Məkkəm, Mədinəm, Kəbəm, Kərbalam, mənim şəhid analarımdır, şəhidlərimdir. Hətta deyirəm, zalimin yanında yer alan İlham Əliyevin yanında yer alan şəhid anası belə şeytandır. İlham Əliyevin, Mehribanın yanında yer alan, ona nə bilim Ulu Öndər, Cənab Mənəb deyib, o götünə girən şeytandı, o şəhid anası deyib. O balasının qanını satan əclafdır. Belə bir neçəsi var, barmaqdan sayılə biləsin. Sahil Babayevin yanında yer alan qazilər, onlar da onu kimi. Əziz həmvətənlərim, dəyərli soydaşlarım. Azərbaycanda bütün götə girənlərin özləri, arvadları, ailələrində olan xanımlar xaric. Nazirlər, haram yiyənlər, arvadları, evlərində olan qadınlardan xaric. İlham Əliyev və onun qadınlardan xaric. Bütün Azərbaycan anaları, bütün Azərbaycan anaları, sizin 8 mart Beynəlxalq Qadınlar Günü münasibətlə sizi təbrik edirəm. Bayramınız sizin mübarək olsun deyirəm. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, qalanlarına da Allah lənət eləsin deyirəm. O götə girən qadınlar, TikTokda qəhbəliyi nümayiş elətdirən qadınlar, Azərbaycan kişisini bəyənməyib ərəbin qucağına tullanan qadınlar, namusunu şərəfini dara düşən kimi satan qadınlar, haram yiyən o ərinə, qardaşına, o vəzifədə oturan qardaşına dillənməyən, haram yeməyinə göz yumub bir tikədə qulağından, böyründən, başından yiyən, o adını qadın qoyan o çırıqları təbrik eləmirəm. Allah onlara lənət eləsin deyirəm. Onlar haqqında da, hamısı haqqında da ölçü götürüləcək, narahat olmayın. Hamısı haqqında ölçü götürüləcək, narahat olmayın. Hamınıza Azərbaycan anaları, şəhid anaları, qeyrətli Azərbaycan anaları, hamınızın əllərindən öpürəm. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Bu yaxın Gürcüstan analarını gördünüz dünən meydanda, Fransa analarını gördünüz dünən meydanda, Türk analarını yüz minləri gördünüz dünən meydanda. Azərbaycan anaları, zaman yetişir. Hazır olun. Hazır olun, zaman yetişir. Bu sürtüyünsü rejimdən qurtulmağın zamanı yetişir. Azərbaycan anaları, ən çox sizə güvənirəm. Hadi o dil meydan deyəndə hamılıqdan bir yerdə meydana çıxar. Elə bizim küləyimiz bunları vurub turlayacaq. Sağ olun, salamat qalın. Var olun. Bayramınız bir daha mübarək olsun. Ən güclü, ən güclü varlıq, ən güclü xanım dünyada Azərbaycan xanımıdır. Biləsiniz. Sağ olun, salamat qalın.